Şovbiziz nümayəndələri arasında bizim milli folklorumuzun da özel yeri var. Bəli, bəli, artık onlar da şovbizizə üst tutublar. Bir əllərində saz, bir əllərində mikrofon, üst tutdular. Adını magazin onlar. Bir çoxları qınından çıxıb qınını bəyənmədiyi bir vaxtda gənc aşıq Telman fərqliliyini sübut etmək üçün bu dəfə komandamızda götürüb üst tutdu Şamaxı dağlarını. Təbiətin qoynunda böyüyüb boya başa çatan aşıq cuşə gəlib sazı bastı sinəsinə. Ötür min zəfərlə hər ayım ilim. İstərəm günəşə aya yüksəlim. Qoy dönsün cənnətə muğanım milim. Bir vaxt bu yerləri şoran görmüşəm. Doğma yurdumuza Şamaxı diyarını gəlmişik bugün çəkişə. Həqiqətən Azərbaycanın bütün cuşəsi gözəldir. Amma o cuşələrdən də biri Şamaxıdır. Yəni mənim öz doğulduğum boya çatdığım Şamaxı rayonu mənim üçün əzizdir. Mən sevinirəm ki, Şamaxlıyam. Mən özüm 10 yaşıma qədər qoyun qırağında olmuşam. Mən bunu açıq deyirəm. Yəni ondan sonra gəlmişəm bu aşıq sənətinə davam etdirməyə. İfaçı ustadlardan nümunə götürüb, gənc yaşında onlar kimi olmaq istəyir. Şamaxda çox böyük ustadlar olub. Aşıq Şakir, Aşıq Məmməd ağa, biz onlardan bəhrələnirik. Telman sənətinə məsuliyyətini çox yaxşı başa düşür və işinin öhdəsindən də canla başla gəlməyə çalışır. Aşıq sənətini yəni acizləşdirənlər də var. Deyir, aşıq olub diyar-diyar gəzənin əzəl başdan pür kəmalı gələşdir. Oturub duranda ədəbin bilə, mərfət elində dolu gələşdir. Gərə aşıq öz yerişin, duruşun bilə. Gözəl aşıqlarımız var, gözəl sənətkarlarımız var. Mənim ustadım Aşıq Vüqardır, Mahmud oğludur. Bax belə, bu da gənc olmasına baxmayaraq, sinəsi sözlə dolu olan Telmanla təbiət qoynunda görüb danışdıqlarımız.